Təkamül prosesində ilk dəfə qabırğaların əmələ gəldiyi sinifin nümayəndələrində rast gəlmək olmaz. A variantı daxili mayalanma, B variantı bir qan dövranı, C variantı iki kameralı ürək, D variantı cüt üzgəclər, Y variantı iki qan dövranı. Nəzərə almaq lazımdır ki, təkamül prosesində ilk dəfə qabırğalar balıqlarda əmələ gəlir. Və balıqlarda biz daxili mayalanmaya da rast gələ bilərik, bir qan dövranına da rast gələ bilərik. İki kameralı ürəyə də rast gələ bilərik, cüt üzgəclərə də rast gələ bilərik, lakin iki qan dövranı ilk dəfə suda quruda yaşayanlarda əmələ gəlmişdir. Ona görə düzgün cavab Y variantı iki qan dövranı.